Qərar kifayət qədər normal qərardır, çünki ciddi araşdırmalardan sonra bu nəticəyə gəlinib. Açığı, Avropa Şurasında baş verən bu hadisələrdən biz əvvəllərdə xəbərdar idik. Avropa Şurasının bəzi məruzəçiləri, ayrı-ayrı üzvləri Azərbaycanla bağlı çox qərəzli, çox qeyri-obyektiv mövqeyə tuturdular və ciddi şübhələr vardı ki, bunun arxasında hansısa başqa məsələlər dayanır. Bir məsələni xatırlatmaq istəyirəm ki, Pedro Agramunt 2011-ci ildə biz həbsxanada olarkən aprel etiraz aksiyalarından sonra həbs olunub həbsxanada olarkən bir briefing vermişdi Bakı şəhərində. Ona sual vermişlər ki, aprel hadisələrində həbs olunanları siz siyasi məhbus hesab edirsinizmi? O cavab vermişdi ki, bunlar mübahisəli məsələlərdir. Avtobusun şüşəsini sındıran, küçələrdə nəqliyyatın hərəkətinin qarşısını alanları siyasi məhbus hesab etmək lazımdır, yoxsa yox fikrini müəyyən etmək və bu məsələlərlə bağlı bir mənalı mövqeyə bildirmək çətindir. Təbii ki, o vaxt bəzi adamlar Agramuntun güya sadələf olduğunu, məsələlərin mahiyyətindən xəbərsiz olduğu üçün belə fikir səsləndiyini düşünə bilərdi. Ancaq elə biz o vaxtı da şübhələnirdik ki, bunun arxasında hansısa deyək ki, çirkin məsələlər dayanır. İndi məlum olur ki, əslində Agramuntun, Predanın bu məsələlərlə əlaqədar tutduqları mövqələr heç də təsadüfi olmuyor və ortalıqda çox ciddi sübutlar olmasa, təbii ki, bu adamların haqqında bu cür sanksiyalar tətbiq oluna bilməzdi. Azərbaycan adına bir ləkədir, Azərbaycan adına çox ciddi bir hadisədir. Təəssüf ki, Azərbaycan hakimiyyəti apardığı siyasətlə yalnız öz imicinə yox, bütövlükdə Azərbaycanın imicinə, Azərbaycan xalqının imicinə beynəlxalq miqyasda ağır zərbə vurmaqda davam edir. Sizcə bu qərardan sonra Azərbaycan Avropa Şurası ilə münasibətləri hansı istiqamətdə gedəcək? Münasibətlər pisləşəcək yoxsa yaxşılığa doğru? Avropa Şurası yəni vahid bir təşkilat deyil. Avropa Şurasında müxtəlif ölkələrin deyək ki, Azərbaycanla eyni mövqedən çıxış edən Rusiyanın nümayəndələri var, başqa ölkələrin nümayəndələri var. Ona görə də bu münasibətləri Azərbaycan və Avropa Şurası münasibətləri kimi dəyərləndirmək məncə düzgün olmaz. Ancaq Azərbaycanın Avropa Şurası qarşısında götürdüyü öhdəliklər var və Azərbaycan hakimiyyəti bu öhdəlikləri yerinə yetirməyə borcludur, yerinə yetirməlidir. Çünki Azərbaycanın Avropa Şurası qarşısında götürdüyü öhdəliklər Azərbaycan konstitusiyasından irəli gələn, Azərbaycanda mövcud olan qanunlardan irəli gələn, Azərbaycan hakimiyyətinin, bütövlükdə Azərbaycan dövlətinin qoşulduğu beynəlxalq müqavilələr, beynəlxalq sazişlər, beynəlxalq sənədlərə uyğun olan öhdəliklərdir və Azərbaycan hakimiyyəti bu öhdəlikləri yerinə yetirməyə borcludur. Yəni bu öhdəlikləri bu öhdəliklərdən rüşvət yolu ilə, digər vasitələrlə yan keçmək mümkün deyil və bu yan keçmək cəhdləri Azərbaycan cəmiyyətinə, elə eyni zamanda Azərbaycan hakimiyyətinin özünə də ağır zərbələr vurur. Nəhayət Azərbaycan hakimiyyəti bunu dərk etməlidir və beynəlxalq normalara uyğun, Azərbaycanın konstitusiyasına və qanunlarına uyğun fəaliyyət göstərməyə borclu olduğunu başa düşməlidir. Təşəkkür edirik. Çox sağ olun.